Gənclik metrosunun yaxınlığında qanuni 2 otaqlı bir mənzil çıxır satışa. Keçirik mənzilin daxilinə. Qanuni 2 otaqlı bir mənzildir. Qonaq otağından başlayırıq təqdimata. 15 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Hal-hazırda gördüyünüz otaq qonaq otağıdır. Çox genişdir. Ümumi sahəsi də 96 kvadrat metrdir. Giriş qapısı üzbəüzdə mətbəx yerləşir. Çox geniş bir holu var. Səliqəlidir. Mətbəxi də genişdir. Mətbəxdən eyvana çıxışı var. Baxışı Koroğlu Rəhimov tərəfə yox, arxa tərəfədir. Yəni sakit bir ərazidə yerləşir. Gördüyünüz bütün əşyalar qalacaq, yalnız elektronika çıxmaq şərti ilə. Hamam, sanitar qovşağı. 2 ədəd qardırobu var, geniş. Biri burada, digəri isə yataq otağının girişində yerləşir. Bura isə mənzilin yataq otağı. Mənzillə bağlı kimin əlavə nə sualı olsa, aşağıda qeyd edilən nömrə ilə əlaqə saxlaya bilər.